ifade. Hacmaz kənd Mirzə Fətəli Axundov adına bir nömrəli tam orta məktəbin 3B sinfi şagirdi Cəbrayılını Nicat. Laçın deyil, canan Şuşa. Eşidirsən ayaq səsi. İgitlərin yaxınlaşır. Qırıb tökürlər hər kəsi. Xəbər göndər Qubaxıya. Qoy bu gecə oyaq olsun. Gələn əskər bizimkidir. Dağlarında dayaq olsun. Cəbrayıldan xoş xəbər var. Deyirlər ki, azad olur. Qovuşubdur övladı ilə. Gözəl olub, abad olur. Zəncilana xəbər göndər. Qoy sızlayıb ağlamasın. Sağalacaq yaraları, ürəyini dağlamasın. Kəlbəcər də pıçıldasın, söyləsin ki, mırovuna, ərənlərin gələn vaxtı, sanma şaxta mırovuna. Ağ dama deyə darıxmasın, yıxsın başına hər kəsi, az qalıqdır, gələcəkdir, minarədən azan səsi. Deyirlər ki, Füzulidə ərənlərin od əriyir. Səngərlərdə düşmənləri murdar qanına bəliyir. Laçın deyir, canan Şuşa, başın tacı, xanay Şuşa, başın tacı, xanay Şuşa.